adlarını çəkməyəcəm. Bugün xalqar istərdi o xanımlar və bugün Azərbaycan xalqın gözündə onları o qədər belə ucaldıblar, pik nöqtəyə qaldırıblar. O onlar üçün, xalq üçün pik nöqtədədir. Mənim üçün onlar studiyada pik nöqtədədirlər. Canlı ifadə sıfırdılar. İndi nə demək istəyirəm? O pik nöqtəyə xalq qaldırdığı, bahalı qiymətə toylarına gətirdiyi, inanınız ki, oxumaqlarına görə artıq gətirmirlər. O pulu ada gətirirlər. Ad artıq işləyir o toya. Onlarla bu xanımı bir estrada ansambli dəvət eləyin. Elə bir həftə də məşq eləsinlər. İndi birdən-birə ekspromtum biz axı məşq eləməmişik bu ansambllə. Bizdə siz rahat deyə bilərsiniz. Demirsiniz, bir sənətkarsınız, çıx oxuyun da, elə də o düzgündür. Musiqi sənəti böyük bir elmdir. Burada əyləşən musiqiçilər də məni başa düşür. Necə ki, xanım, eşidirsiniz? Bəli, dirijor partituranı ki, partiyalara bölür. Mənim də öz partiyam var, mən onu məşq eləməliyəm. Ona görə bu xanımı da o dediyim insanlarla canlı ifaya qulaq assaz, xalq da, siz də birdən oyanacaqsınız ki, biz səyidə Sultanı tanımamışıq. Bunun canlı ifası hədsiz gözəldir. Mən görmüşəm ona görə. Ona görə də hər şey zəhmətə bağlıdır və bugün həmin o Respublikanın xalq artistləri dayanmadan çalışıblar, dayanmadan konsertlər veriblər, dayanmadan tamaşaçıların önündə yalnız-yalnız yeni nəğmələrlə çıxış ediblər. Bəli, fonoqrama ilə. Bilmirəm, indi fonoqram deyirsiniz, amma canlı da oxuyurlar. Yox, sizə qurban olun. Bəli, sizin yalnız bir şey sənətə bağlı danışıb. Mən sizə dedim, axı siz də oxumusunuz. Mən də bəyənmişəm. Artıq sizin musiqidən hansısa faizə anlayışınız var. Mən sizə deyirəm ki, səs yaranmayıb hər dəfə sən fonoqrama oxuyasan. Fonoqrama fon deməkdir, teatr və kino aiddir. Fonoqramanı, fors majorunu Rəşid Beybtovun Heydar Əliyev sarayında gecəsidir. Müslim Maqamayev deyək ki, sağdır, gəlibdir, xəstədir. Fors majorunu ona olar fonoqrama oxumaq. Niyə? Çünki Müslim 40 ildə canlı ifası ilə təsdiqlənib o kimdir. Amma bu dediyim adamlar təsdiqlənməyib hələ. Çalışmayın onların tərəfində tutasınız. Mən onları bura vurmağa gəlməmişəm. Yox, söhbət ona getmir. Yəni, konsertlər olub və onlar canlı ifa ediblər də o konsertlərdə. Biz indi gedilməliyik ki, konsertlər fonoqram olub. İndi qulaq asın. Sizə qurban olun. Onu da deyim, düşünməyin ki, sizin cavabınızı verə bilməyəcəm. Deyim sizə, xüsusi yeni yaranmış burada musiqiçilər əyləşib. Yəni, zəhmətə söhkənli bir şey. Kimsə zəhmətin ki, çəkmək Konserti canlı verir, başdan ayağa deton oxuyur. Sonra studiyada o detonları təmizləyirlər, efirə verirlər, sonra elə bilər ki, hamısı canlı təmizliyidir. Ədəb Pakanal nə yazılır? Səhv deyirəm ki, azın.